İzləyicilər, sizləri xoş gördük. Mənim bir 06'm var, Vaz 2106. Bu 06'da problem var idi, şırıltı bir səs var idi 5-ci skoristdə. Usta yanına getdim, motorist. Motorist dedi ki, bu sefim uzanıbdır, bəs sef dəyişilməlidir. Onu getdim, sefin uzanını dəyişdim. Sefin dəyişəndən sonra bu başladı 2-ci skoristdə, 3000 aburatda, 3-4, 3000 aburatda başladı səs verməyə, həmin səs. Getdim ustanın yanına, şahsa bu nə olur 5-ci skorsa səs verirdi belə. Sefi çıxartdıq, yoxladıq, elədik. Dedi qardaş, sən motorunda heç bir şey yoxdur, problem yoxdur, hər şey öz qaydası ilə gedir. Narahatçılıq yoxdur, motorun mən cavabdeyəm, belə. Nəsə çıxdım getdim. Qardaş getdim başqa motorisin yanına. Getdim başqa ustaların yanına, motorisin yanına. Motorist də sürdü, elədi 3000 aburat cədanına, dedi qardaş, ha motorunda heç bir şey yoxdur, bu karıfqadadır problem. Dedim, karıfqadadır dedilər problem, təzən başqa motorisin yanına getdi. O dedi, qazın tiyaqasındandır, qazın tiyaqasını dəyişirsən, düzəlir. Təzən başqasının yanına getdim, başqası dedi ki, motor, onunla motorda bir şey yoxdur, sənin bu staterdəndir, stater boşluğu, stateri dəyiş. Elə, hələ bəzi motorist dedi, stuplanı patrobnikini dəyiş, onun səsi də verir o içəriyə. Elə, tə bunları mən yoxladım, elədim, tə o usta qalmadı, bu usta qalmadı, karıfqanı söhtüdür, mənə dedilər ki, valın qrad işləridir, onlar da dəyişdirdilər mənə, dəyişdirdilər sonra karıfqanı söhtüdür, nə oldan yığdırdım karıfqanı, o şey kənan xərcim çıxdı, amma yenə də bu səsi tapanmədi. Kimin yanına getdim, dedim, mənim başıma belə iş gəlməyib, mən bunu bilənmərəm. Axırı bir gün YouTube-da izləyəndə gördüm ki, Samir Usta ilə rastlaşdıq. Samir Usta'nın nömrəsini YouTube vasitəsilə götürdüm, onu başıma gələn hadisələri danışdım, belə yazdım. O da dedi, videonu çək atmıram. Videosunu çəkdim, atdım. Usta mənə məsləhət verdi ki, ya Şatunun Parislərdir, bir də Parizi valdı. Bax, onları baxdır. İndi mən də açdım, elədim, sağ olsun mən. Bir usta da tapdım, Allah onu da canı sağ eləsin, açdıq ki, oradan da Şatunun Parisləri deyib, Parazit var idi. Onlar dəyişəndən sonra indi motor rahat işləyir. Allah samırsa, Allah dəyməsin, Allah ona can sağlığı versin, onu YouTube-da bəyənin, like edin, sosial şəbəkələrdə paylaşın. Allah kümək olsun, Allah razı olsun, açsa. Neçə belə, neçə insana siz sahab qazandırmışsınız. Allah sizə dəyməsin. Təşəkkürlər izləyicilər. Çox sağ olun. Demək sizə, bu 16'ını demişdim belə. Belə çəkimdə sizə hər tərəfli zandı. Belə tutanlar. Demək, bunda səsi olubdur. Elə bir nə tərsəyiz, bu yüksək sürətdə elə bir sefin səsi verirdi, 5-ci skoristdən zaddan olanda da, arası 120-dən sonra belə. Demək, o olurdu, məsələn, 110-dan, 120-dən, 120-dən sefin elə bir şırıltı səsi var idi, belə. Məndə də karıfqada da səs var idi, 5-ci skoristlərdə həmişə karıfqalarda səs olur. Nəsə, bunu motorisinin yanına getdim, bir də sənin sefin uzanıqdır, bu sefi dəyişmək lazımdır. Sefi. Bunu sefiniz adını dəyişdim. Sefiniz adını dəyişəndən sonra yola çıxdım. Varsı atdım. 1-2-2-də başladı. 3000 aburata çadanda elə bir 3-4-də belə başladı bu şırıltı səs verməyə. Təzən ustaya qayıtdım ki, ay ustamın zəng elədim. Ya bəs bunu deyirdin sefinlərdə. Bu yenə şırıltı səs verdi. Qaytardım, göstərdim. Qayıtdıq, sürdük, elədik. Deyilər ki, bu karıfqanın səsidir, verir motorxana tərəfə. Da qaldım kör peşmən ki, da buna nə oldu? Bu sefdən sonra bu şırıltı səs verir. 3000 aburatdan sonra, 3000 aburata çatan kimi elə bir drajeniyə düşür, səs verir. Da buradan getdim ustaların yanına, öz motoristlərin yanına zanına. Getdim motoristin zadı. Da motorist dedi ki, qardaş, bu yerində normal işləyir, qaz verirsən, normalı işləyirsən, amma səs vermir, səs gəlmir. Sürəndə amma bu şırıltı səs verir. 33.000 aburatda, baxdır 3, 4, 5, belə səsdə şırıltı şıraşır gedir. 30.000 aburatda, 3.000, 30.000 aburatda olanda.
İndi bunu podyumuqa qaldırdım. Elə göydə sürdüm. Səs eləmədi podyumuqdan. Təzədən kapotu söhdük. Altın zaşitasını açdım. Belə göstərim. Bir motor xanamı. Bu da motor xanamımızdır. Bak belə. Bu kapotu söhdüm. Bu benzin şeyini söhdüm bunu. Karburatorun üstündəki zaşitanı. Təzədən bu zaşiti qarşı söhdük. Bunu söhdüm. Da Türkün məsələ buradakılar nə varsa hamısını söhdük. Yenə bu səs kəsmədi. Şırıltı səs yarandı. Hələ azı remeni də çıxartdıq ki, bəlkə pompanın səsidir, bəlkə dinamanın səsidir. Bax, belə şeylədik. Məndə hələ adam da otuzurdum bu maşının üstünə ki, bəlkə içində, bəlkə bu səsi taparıq. Bu səs tapılmadı. Axırı da belə deyək də olsa. Kimin yanına getdim, susa da dedi ki, valla bu sehpin səsi deyil, nə bilim, bu ayrı şeyin səsidir, xadavoyundadır, bu xadavoyda yoxlayıram. Hələ mən qayıtlar ki, ustubların paçemlikədir. Bu təkərdən danışlar. Təkərə də baxdım, baxdırıram, təkərdə heç bir problem yoxdur. Nə orasında, nə burasında. Deyəsən ki, əgər qaldırmışam yuxarı, 2-3 dənə xadavoyuşka göstərmişəm, bunda səs tapılmalı. Axırı, belə bir nəticəyə gəlmək oldu ki, bu maşında. Bunu soğuk, bir dəfə xodladım. Pasozu çəkəndə şırıltı səsi, bax, belə deyə, bu tərəflərdə tutdum, bax, belə. Buralardan nəzər olar da, bu səs, bax, bu tərəfdən gələr. İndi şırıltı buradadır, bax, bunun arasında, həm də baxıram YouTube-larınızda, çox gözəl marifləndisiniz, danışırsınız, xoşuma gəldi, valla, belə ustalar tək-tək bunlar bəlkə. Yedindi ki, siz belə məni tapan kimi dedim, bu bir bəxt, belə deyək də, bir inansan ustalar, noldan karafqanı yığdırdım. Qrad işləri açdırdılar ki, qrad işdən olan, onu dəyişdirdilər mənə. Da olmayan şey yoxdur. Amma səs arsa, bu aralardan gəlir səs. Bax, göydə podyumuqda da sürmüşəm, səs eləmir. Səs eləmir, təkərin birini qaldırıram, elə sürürəm, səs eləmir. Ancaq bu sürəndə 3 milavolta çatan kimi şırıltı səs verir. O şüks səbəb belə. Siz maşını da xodlayım. Səsinə zadını eşitdim, bir baxın. Maşını xodlayım. İndi bir dənə səsinə zadına baxın, motor xanam. Belə. Arkadaşlar, pasozu çektim, pasozu ponlu çekeyim. O şırıltı ses vermeye başlayır bu ses. Bak o ses verir, şırıltı ses. Bu ama şimdi gaz veririm. Bakın elinden. Görsünüzsə, bu motor rahat işləyir. Bu şırıltını mən gələndə 1-2 saat sönünü saxladım ki, pasozu çəkəndə bu səsi eşidəsiniz də siz. Bu şırıltı səsi olur. Amma bu səs gedəndə də bu 3 milavolta başlayır o səs verməyə də. Ona görə. İndi bax qalmışam bunun səsini də verə. İndi biz ötəlinə götürmür ki, məsələn, filan maşının filan şeyin səsidir, belə elə. Amma bunlar öz şeylə parazit valdan da şübhələnə bilərəm. Çox üstədən danışın, bir orada ola bilər. Bəlkə sefin boşluğundan ona deyə bilər. Bax, belə açıq. İndi səndən bir savaş gözləyirəm, görün. İndi nə açılmaq olar, nə söktürmək olar, ona baxılmaq görə. İndi səndən bir səs gözləyirəm, görün. Bunun nəyinə baxdırsam, yaxşıdır. Bax, belə. Bunə bizim maşın.
Para maaşla şimdi videonu yolluyorum. Şimdi arkadaşlar sizden bir haber veriyorum. Öz-özlüyümdə adam yox deyiz şəkillə, kameranı. Çiçək kimi. Elə bil indi açırsan motoru. 99-un ilinin 16-sıdır, hələ indi açılır. Porsche-nlər. Biraz Porsche-nlərdə laqqıltı var. Bir dənə belə oynat. Boşluq var da. Hə, bax. Boşluq var, çox boşluq var. Silindirlər təmizdir, yaxşıdır. Təmizdir, qəşək. Sadəcə olaraq çeşilidir, təmizlənəcək. Heç nə. Qəşək.